Ermənilərin ateşkəs rejimini tez-tez pozması cəbhəyanı kəndlərdə evlərə ciddi ziyan vurub. Burada demək olar ki, bütün darvazalarda güllə izləri var. Düşmənin atdığı güllələr burada dam örtüklərinə tez-tez zərər vurur. Təbii ki, bu kəndlərdə məktəblər də var və adətən sakinlərin daha çox narahat qaldığı məqam da məhz budur. Artıq bütün cəbhəyanı kəndlərdə bağça və məktəblər düşmən gülləsindən qorunacaq. Bunun üçün istinad divarlarının çəkilməsinə başlanılıb. Bundan başqa ateşkəsin pozulması nəticəsində ziyan dəyən evlər də yenilənir. Ətraflı əməkdaşlarımızın Tovuzun düşmən postlarına yaxın məsafədə yerləşən Ağdam kəndindən hazırladığı reportajda. Ermənistan ordusunun cəbhədə təxribatı davam edir. Düşmənin nizamsız şəkildə havaya səpələdiyi güllələr artıq cəbhəyanı kəndlərdəki az yaşlıları narahat etməyəcək. Bağça və məktəblərdə mühafizə divarı çəkilir. Tikinti işləri Tovuzun Ağdam kəndində də aparılır. Burada məktəbin mühafizə divarı hazırdır. Məktəbi, bağçası erməni gülləsinə həmişə tuş gələn bir hədəfdir. Ona görə də lazım bilinib, layihə verilib, müəyyən hündürlükdə məktəbin mühafizə divarı çəkilir. Uşaq bağçasının da yenə istinad divarı çəkilib, yaxın günlərdə başa çatacaq. Kəndin ermənilərin atdığı güllələr nəticəsində ziyan görən evlər də yenilənir. Burada 13 yeni ev tikilib və 50 evdə təmir bərpa işləri aparılıb. Düşmən gülləsindən ziyan görən bütün qəzalı evlərin mərhələli şəkildə bərpası və yenidən tikilməsi nəzərdə tutulur. 1991-ci ildə erməni qəsbkarları tərəfindən evimə atılan top mərmisi evi qəzalı vəziyyətə gətirmişdir. 2014-cü ilin sentyabr ayından evimin tikintisinə başlamışdır. Açma vəziyyətində evimizə mərmi dəyib. Mərminin nəticəsində evin böyür tərəfi uçmuşdur, bərbat hal almışdı. Yəni, onun da müraciət elədiyi çox sağ olsunlar. Yəni, köməkdarlıq olundu. Düşmən postuna yaxın olan evlərin də mühafizə divarı ilə təmin olunması planlaşdırılıb. Vüsal Nazim, Elton Salmanoğlu, Nuran Ələkbərli, Tovuz.